Qafqaz İslam Ordusunun Bakını azad etməsinin 103-cü il dönümü ilə əlaqədar hərbi orkestrlərin müşayiəti ilə müxtəlif istiqamətlərdə yürüyüşlər təşkil olunub. Birinci marşrut Şəhidlər Xiyabanı Türk Şəhidləri Abidəsinin önündən başlayıb. Hərbi qulluqçular çiyinlərində Azərbaycan və Türkiyənin dövlət bayraqlarını daşıyıblar. Şəxsi heyətin keçdiyi küçələrdə vətəndaşlar sevinç və qürur hissi ilə onları izləyiblər. Bakını Bolşevik daşnaq işğalından azad edərkən şəhid olan qəhrəman Türk əskərlərinin əziz xatirəsi anılıb. Daha sonra parad, İçəri Şərd metrosu, İqtisadiyyat Universitetinin binası, Qala Qapısı, Azneft dairəsi, Bəhram Gür heykəlinə qədər davam edib. Yürüşdə Heydər Əliyev adına Azərbaycan Ali Hərbi Məktəbinin 150 nəfər kursantı iştirak edib. Azərbaycan-Türkiyə qardaşlığı əbədi və sarsılmazdır devizi altında təşkil edilən yürüşlər paytaxtla yanaşı Naxçıvan, Gəncə, Sumqayıt və Şuşanın mərkəzi küçələrində də keçirilib. Bugün 15 Eylül tarihi Bakü için özel bir gün. Onun farkındayız. Onu özellikle altını çizmek istiyorum. Çünkü 15 Eylül 1918'de Nuri Paşa komutasındaki Kafkas İslam Ordusu Bakü'yü Rus işgalinden kurtardığı gündür. Bunun altını özellikle çizmek lazım. Çünkü Türkiye ile Azerbaycan ilişkileri dediğimiz zaman bu önemli bir tarihtir Azerbaycan ve Türkiye açısından. Tabii bugünlerin seçilmiş olması çok kıymetli bizim için. Hem Türk Cumhuriyetlerinin bağımsızlığının 30. yıl dönümü, hem Kafkas İslam Ordusu Nuri Paşa'nın Bakü'yü azat edişinin yıl dönümü münasebetiyle bu mutlu günde burada Azerbaycan'da Azerbaycanlı kardeşlerimizle bir arada bulunmak bizi son derece mutlu etti. Bizi şereflendirdi.